Salam, hər vaxtınız xeyir olsun yoldaşlar, hər birinizi xoş gördük. Bugün inşallah sizlərlə Emoşem Azərbaycan dilinin yeni nəşrində əlavə edilmiş daha doğrusu müxtəlif suallardan izahlara baxmağa çalışacağıq və saytımızın 7-ci nəşri artıq satışdadır. Əldə edib rahat şəkildə işləyə bilərsiniz. 6-cı nəşrdə olan müəyyən qüsurlar aradan qaldırılmışdır. Həmçindəki yeni 400-ün üzərində və saytda yeni əlavə edilmiş suallarımız var. Alıb rahatça işləyə bilərsiniz. İmtahanlarda istifadə olunan qəribə bu sxem tiplərindən olsun və son imtahan modellərinə uyğun nümunələrə yer verilmişdir. İnşallah faydalı olmuş olar. Başlayaq beş suallarımızı izahına. Demək, klasteri tamamlayın. Bu kimi klasterlərin məntiqi nədir? Məsələn, bunun məntiqini ifadə edəcək kanalda izahlar, videolar var. Oradan rahatça ona baxa bilərsiniz. Amma buradan da ümumiləşdirsək. Bu kimi nümunələr bizdən istəyir ki, biz klasterin sol tərəfinə yazacağımız hər hansısa bir söz, cümlə, qayda olsun. Sağ tərəfə isə bax buralara 2 deyilən hissə buraları ümumiləşdirir də. Oralara yazacağımız fikirlər olsun. Məsələn, atıram bir ayrıca bir fikir çəkəsi, deyək ki, bir xana çəkdik. Bu olsun belə, bu gedəcək belə, bir də belə bir şey. Deyək ki, atıram mən bura əgər isim yazası olsam, İndi bura nə yazmalıyım? İsimlə bağlı fikirlər yazmalıyım. İndi düzüm əşyanın adını bildirir, deyək ki, kim nə ara sualına cavab verir, hallana bilir və s. Məntiq buradan gəlmiş olur. Bu məntiqi tətbiq etmək lazımdır. Eyni şey buradadır. İndi mən baxıram ki, burada mənim dava sözüm var və yaxalamaq sözüm var. Klasterdə adətən açar hissədə fikirlər olmuş olur. O fikirlər istiqamət verici fikirlərdir. Diqqətli olmaq lazımdır. Çünki ola bilər ki, klasterin açar hissəsində verilən fikir hər ikisinə aid olmaz. Sən oradan da çox rahat şəkildə variant tuta bilərsən. Məsələn, bu sözdə elədir. Bax, amonim kimi çıxış edə bilər. Dava sözü, bilirik ki, səs uzanmasına görə mənası dəyişən sözdür. Demək ki, sən heç bir halda bura C-də olan sözü yaza bilməzsən. Çünki axı dava sözü amonim deyil. Ona görə sən C-ni silməlisən. Bax, C olan variantları da sildin. İki variant düşdün qabağa. Demək, sən bura yazmalısan D-də olanı, yəni yaxalamaq sözünü yazmalısan. Yaxalamaq sözünün isə ifadə etdiyi müxtəlif mənalar var. Bir ifadə edə bilər, yaxalamaq kimsə tərəfindən tutmaq, yəni yaxasından tutmaq mənasını ifadə edə bilər. Deyək, polis oğrunu yaxaladı. Yaxa plus la variantında işlənə bilər, yaxasından tutmaq mənasında. Bir də hər hansısa bir şeyi yumaq mənasındadır. Deyək ki, qabları yaxaladı, yudu. Bu məqamda isə quruluşca sadə söz olmuş olur. İndi baxıram, mənə deyək ki, söz uzun tələffüz olunur. Yaxalamaq sözünün uzun tələffüz olunma yoxdur. Demək, anı variantdan çıxartmalıyam. Daha sonra yazışa deyişi fərqlənən sözün vurğusu dəyişmədən leksik mənası müxtəlif düşünülə bilər. Bəli, bu söz məsdər şəkilində işlənmişdir deyə istənilən halda vurğu sondadır. Və yaxalamaq sözü istər bu mənada, istər bu mənada baxası olsun, vurğuda hər hansısa bir fərq yaranmış olmayacaq. Düzdürmü? İndi baxaram, bunların ifadə etdiyi mənalar bir-birindən tamamilə fərqləndi. Demək, bu sözlər amonim sözlərdir. Çünki amonim başlanğıc formaya görə tapırıq, başlanğıc formalarda eynidir. Yazısına deyişi fərqlənən söz dedir. Bu doğrudur. Çünki yaxalamaq q, x-ya kəsmiş olur. Həqiqətən də burada yazış və deyiliş fərqlənmiş olacaq. Amma vurğu məsələsində vurğuda dəyişmə yoxdur. Demək, biz B-də verilən fikri bura yaza bilərik. Yəni, bax, bura yaza bilərsən. Daha sonra getdi bu. Sonra sözün amonim taylarından biri sadə, digəri isə düzəltmədir. Bu da doğru fikirdir. Baxıram ki, bunun biri quruluşca sadədir, biri isə düzəltmədir. Amma imtahanların yan hissəsinə aiddir. Bu da doğru bir fikirdir. Çünki hər ikisi feildir. Demək, biz əgər 1-ə D-də olan sözü yazsaq, 2-yə B-də, E-də və F-də olan fikirləri yazmamız lazım idi. Yəni, bu sualın doğru cavabı olmalıdır. C variantı. Daha sonra 164-cü sual. Cədvəldəki uyğunluğu istəyir bizdən. Doğru xanasından, əgər şərt uyğunluq deyirsə, doğrudan doğrunu, yanlışdansa yanlışı seçmək lazımdır. Bəzən bu kimi sualların şərti uyğunsuzluğu istəyir bizdən. O zaman əksin edirsən. Doğrudan yanlışı, yanlışdan da doğrunu seçmiş oluruq. Başlayaq. Qırıq və sınaq sözləri eyni şəkilçi ilə düzəlmişdir. Bu da çox qarışdırılan və nəzərdən qaçan bir məqamdır. Diqqətli olsanız tapacağınız bir nüansdır. Nəyə baxa bilərik burada? Həqiqətən bu doğru bir fikirdir mi? Xeyr, yanlış bir fikirdir. Həm baxa bilərsiniz sözün son hecasının açıq, yoxsa qapalı saitlə bitmə məsələsinə görə. Çünki biz bilirik ki, ıq şəkilçisi də var, aq şəkilçisi də var, düzdürmü? 4 variantlı və 2 variantlı olmaqla müvafiq. Həm ıq şəkilçisi var, həm aq şəkilçisi var. Sən bunu tapmağın rahat tapa bilərsən, fərqli variantlı ola bilər, amma mənə görə ən asan variantı son 2 hərfə baxmaqdır. Son 2 hərfə baxdın, nədir bu? Iq, bu nədir? Aq. Demək ki, bunlar ayrı-ayrı şəkilçilərdir. Çünki buradakı sait qapalı saitdir, buradakı sait isə açıq saitdir.
Yəni ığ və aq şəkilçilər bir-birindən fərqləndiyi kimi, qırıq və sınaqdakı şəkilçilər demək ayrı-ayrı şəkilçilərimizdir. Məsələn, burada gətirər bizə qırıq və deyək ki, sınağı vermək ürkək sözünü vermiş olar. Düzdür mü? Baxırsan ürkəkdə nə var? Ağ ək özünü göstərmiş oldu. Yəni yenə hara baxsan son iki dənə hərfə əsasını tapa bildin. Ya son ecadakı sait açıq saitdirsə, ağ əknəndir. Qapalı saitdirsə, ıq əknəndir. Buradan gələ bilərsən, son iki hərfə baxa bilərsən. Zaten son iki hərf həmin şəkilçinin sənə birbaşa verəcək. Qır ıq verdi, sın ağ verdi. Ya demək ki, ağ şəkilçisidir və ya ıq şəkilçisidir. Demək, eyni şəkilçidə düzəlmiş ifadələri yanlışdır. Eyni kökü sözlər müxtəlif niksəsindən düzələ bilər. Bəli, variant biraz diqqəti çaşdırmaq üçün buradan variantı. Əslində, bəlkə də 50 dəfə üzərində durduğum bir məqamdır. Biz eyni kökü sözlərlə bağlı kökə o qədər yüklənirik ki, eyni kökü sözlərin kökündən o qədər danışırıq ki, yaranması, düzəlməsi, hansı niksəsinə aid olması bəzən yaddan çıxır. Eyni kökü sözlərdə bəli, köklər eyni niksəsi olmağı şərtdir. Hökmən eyni niksəsi olmalıdır. Amma yaranması, yəni düzəlməsi fərqlənə bilər. Deyək, nə yaza bilərik? Məsələn, yazıram ki, deyək ki, yara. İnsanın əlində olan yara mənasında. Bir də yazıram məsəl üçün, yarğandakılar. Yarğandakılar. Baxası olsaq, yarğandakılar. Sözün kökü yarmaq feili. Yarğan sözündə də sözün kökü yarmaq feilidir. Hər ikisinin kökü yarmaq feilidir və mənalar bir-birinə yaxındır deyə. Demək ki, bunlar eyni kökü sözlərdir. Amma yara sözü yarmaq feilindən düzəlib. Sözdə bir leksi şəkilçi varsa köklə yarama bir-birinə eyni olur. Çünki mən son leksi siləsi olsam bir dənə şey, demək, sözün kökü qalır. Amma yarğandakılar sözündə nədən yaranmışdı? Fikir versə son leksi silirəm qalır yarğan ismi. Demək ki, eyni kökü sözlər olsa da bunlar, köklər eyni niksəs olsa da düzəlmələri, yaranmaları fərqləndir. Biri isimdir, biri isə feildir. Bu doğru bir fikirdir, doğru cavab kimi götürəcəm. Daha sonra, əgər sözdə son şəkilçi leksikdirsə, deməli mütləq bu sözdə qrammatik şəkilçi yoxdur. Bu da yanlış bir fikirdir. Məsəl üçün, ola bilər ki, biz bilirik də bəzi şəkilçilərimiz var ki, əvvəlində qrammatik şəkilçi gələ bilər. Deyək ki, evimizdəki son şəkilçi leksik şəkilçidirmi? Bəli. Amma bunun əvvəlində qrammatik şəkilçimiz gəldi. Demək getdi bu. Dadızdırmaq və gücənmək sözlərinin kökü eyni niksəsidir. Təbii ki, yanlışdır. Çünki ızdır bu şəkilçi feilə qoşulur. Yat, yatızdır. Dad, dadızdır. İç, içizdir. Bunlar feilə qoşulub və feil əmələ gətirən şəkilçidir. Bunun kökü feil, amma gücənməyin kökü isə güc ismidir. Demək bu, yanlış bir fikir oldu. Qacar birdən küsərək çıxıb getdi. Cümləsində mürəkkəb feil var. Bəli. Ip plus getmək, bu ikisi bir yerdə mürəkkəb feildir. Çünki vahid bir məna ifadə eləmiş olur. Çıxıb və getməyin, hal-hazır ki mənasına baxın, qazar birdən küsərə çıxıb getdi. Nə eləyə bilərsən? Burada ıb şəkilçi olan hissəni sil, qazar birdən küsərə getdi. Ib şəkilçinin hissəni çıxardanda cümlənin mənasında hər hansı bir dəyişiklik yaranmır. Demək, bu əsasən mürəkkəb feili formalaşdırmış olur. Demək, bu doğru bir fikirdir. Oğurluq və heyvani sözlərin quruluşu eynidir. Bu yanlış bir fikirdir. Niyə? Çünki heyvani sözünə biz düzəltmə deyə bilərik. Heyvan isminə biz həmin o iş şəkilçisini qoşuruq və düzəltmə sifətimiz əmələ gəlmiş olacaq. Bu yerindədir. Amma oğurluq sözü quruluşca sadədir. Çünki fikir versəz, bu söz əslində oğru sözüdür. Bizim lıq şəkilçisini oradan siləndən sonra oğur sözümüz qalır. Dildə isə oğur deyə bir söz yoxdur. Elə bir söz yoxdur deyə oğurluq sözü quruluşca sadə söz olmuş olacaq. Demək bu oldu yanlış. Biz nə etməliyik? Doğrudan, doğrunu yanlışdan yanlışa götürməliyik deyə birinci tərəfdən 2-ni götürürük, ikinci tərəfdən 4-dən 6-nı götürdük. Və sualın doğru cavabı oldu D variantında olan fikir. Növbəti suala keçirəm. Yenə həmin o mübarək tipdəndir. Bizə deyir ki, klasteri tamamlamaq lazımdır. Normalarla bağlı bir sual olmalıdır. Birdən çox fərqli norma pozuntusu var. Demək, sənə burada 2 dənə cümlə təqdim olunacaq. Və o cümləyə baxırsan ki, A-də və B-də olan cümlələrdir. Qalanları fikir versə cümlələrin təhlilinə bağlı məqamdır. Öncə cümlələrə baxıram. Balaca körpələr beşikdə yanaşı uzanıb səs-səsə verərək qığıldayır. Sanki mahnı oxuyurdu. Bizə deyir ki, bax, birdən çox fərqli norma pozuntusu var. Biz baxırıq ki, balaca körpə ifadəsində, əslində bu necə olmalıdır? Balaca körpə ifadəsində leksik normanın pozulması var. Niyə var? Çünki körpələr onsuz da balaca olur da, burada balaca sözü artıqdır.
Demek ki leksik normalı bir pozdu. Daha sonra körpələr mübtədası insan anlayışını ifadə edir. Mübtədə cəmdə xəbər isə təkdədir. Qrammatik normanın pozulması var. Qığıldayır yox, qığıldayır olmalıdır. Qığıldamaq feilidir çünki. Bu da fonetik normanı pozmuş oldu. Demek bu verilən nümunədə birinci cümləmizdə 3 normanın üçün də pozulmasına şahid ola bilirik. Aha, ikinciyə baxıram. Kiçik dalğalar sahilə çırpılır, yenidən geri qayıdıb ağ-bəyaz köpük yaradırdılar. Burada baxası olsaq, ağ-bəyaz köpük ifadəsində bəyaz onsuz dağ olduğuna görə bunlardan biri artıq da leksik normaya təsir etdi. Köpük yox, köpük olmalıdır bu. Demək, fonetik normanın pozulmasını təmin edir. Dalğalar sahilə çırpılır, bəyaz körpü yaradırdı olmalıydı. Mübtədə cansız anlayışla ifadə olunanda xəbəri təkdə verməmiz lazım ki, qrammatik norma gözlənsin. Hər ikisində hər üst norma pozulmuşdu. İndi baxaq. Nümunədə bütün ədəbi normalar pozulmuşdu. Biz C-də verilən fikri həm buna aid edə bilərik, həm buna aid edə bilərik. Mövcud vəziyyətdə hər ikisini ödəyir. Sonra leksik norma pozulmuşsa artıq sözün işlənməsindən bağlıdır. Yenə hər ikisini aid edə bildik. Hər ikisində gördük ki, artıq sözün işlənməsindən bağlı leksik norma pozulmuşu mövcuddur. Bu da getdim. Fonetik norma pozulan söz müstəqil cümlə üzvü olan sözdür. Bəli, köpük sözü müstəqil cümlə üzvüdür. Qığıldayır sözü müstəqil cümlə üzvüdür. E-də olan fikri də mən hər ikisini aid edə bildim. Daha sonra qrammatik norma pozuntusu kəmiyyətə görə uzlaşmanın pozulması nəticəsində yaranmışdır. Bax, fikir ver, kəmiyyətə görə uzlaşmanın pozulması. Mübtəda, cəmdə, xəbər təkdədir. Burada kəmiyyətə görə uzlaşma pozuldu. Bu da qrammatik normanı pozan tərəf idi. F-i yazdım bura. Digərində isə dalğalar mübtəda da cəmdə idi, xəbər də cəmdə idi. Burada kəmiyyətə görə uzlaşma pozulmamışdır. Kəmiyyətə görə uzlaşma gözlənildiyinə görə qrammatik norma pozulmuşdu. Cansızlarla bağlı məsələdir. Demək, F-də olan fikri mən ikinci cümləyə yaza bilmərəm. Sadəcə birinci cümləyə yaza bilərəm. Düzdürmü? İndi uyğunlaşdırası olsaq, bizdən sualın şərti nə istəyir? Tam cavab istəyir. Tam cavab istədiyinə görə biz 1-ə A yazıb, 2-yə nə yaza bilərik? C-nı, D-nı, N-i və F-i. Belə bir variantımız varmı? Var. Və cavab olacaq C. F-də olan fikir B ilə bağlı cümləyə yazılabilməz. Bax, fikir ver. D-ni çıxdın, B-ni çıxdın. A-nın eyni niyə götürənməzsən? Çünki A-nın E-də verilən fikirlər natamamdır. Variant tam deyil. Bizə 4 variantın 4-ün də olduğu cavab lazım idi. Tam cavab istənildiyi üçün. Devam edəcək növbəti sualına. Bizə deyir ki, klasteri tamamlayacaq fikirləri müəyyən edin. Baxın, klasterin açar hissəsi az öncə qeyd etdiyimiz bir məqamdır. Klasterin açar hissəsində verilən fikrə diqqət eləmək lazımdır. Biz adətən klasteri görən kimi gedib doğru fikirlər falan axtarırıq. Bu bizi yanılda bilər. Baxın, mənə deyir ki, sual cümləsinin tərkibində need ola bilməz. Bu yanlış bir fikirdir axı. Sual cümləsinin tərkibində need ola bilər. Ay uşaqlar, hara gedirsiniz? Ay nidasını sual cümləsində işlətdik. Bu yanlış bir fikir olduğuna görə bizə yanlış fikirlər lazımdır. Tərkibində mütləq sual əvəzliyi olmalıdır. Təbii ki, yanlışdır. Çünki sual cümlələri, sual ədatı, sual intonasiyasından əmələ gələ bilər. Gedinmi? Bu cümlədə məsəl üçün sual ədatı var. Sual intonasiyası yaratdı, amma sual əvəzi işlənmədi. Demək, mütləq sual əvəzliyi olmalıdır ifadəsi yanlışdır. Sonda sual işarəsi qoyulmaya bilər. Bu da yanlışdır. Çünki sual cümləsinin sonunda hökmən sual cümləsini göstərici o işarə də özünü göstərməlidir. Yəni sual işarəsi olmalıdır. Tərkibində sual ədatı iştirak edərsə, həmin ədatın tələb etdiyi yeni məlumat xarakterli cavab tapmaq lazım olur. Yeni məlumat tapma məsələsi bu ədadlar üçün yox, sual əvəzlikləri üçün keçərlidir. Çünki əgər sual əvəzliyi sual cümləsində sual intonasiyasını yaradıbsa, o zaman nə olur? Yeni məlumat almaq niyyəti güdmüş olursan. Məsələn, deyirəm ki, saat neçədir? Burada sən hə, yox, bəli, xeyr deyə bilmirsən. Çünki qarşı tərəf səndən yeni məlumat almaq istəyir. Əgər desəydik ki, bizə hara getdiyini bilirsən, deyirsən ki, hə, və yox. Fikir sual əvəzliyi olsa da biz o cümləyə hə yoxla cavab verə bildik. Demək ki, sual əvəzliyi işlənmiş cümlədə təsdiq inkar hərflərindən cavab verə biliriksə, əsasən sual əvəzliyi orada sual intonasiyası yaratmır. Əks halda isə sual intonasiyası yaradır. Daha sonra, demək bu yanlış bir fikir olacaq. Sonundakı duruş işarəsini dəyişməklə onu əmr cümləsinə çevirmək bəzən mümkün olmur. Hə, bax, bu doğru bir fikirdir. Niyə? İkinci şəxsin təkində və cəmində. İkinci şəxsin təkində cəmində. Biz onu əmr cümləsinə keçirə bilərikmi? Məsələn, burada tərsinə məqamda. İkinci şəxsin təkində, cəmində, əmr şəklində olan feil sual cümləsində işlənmir. Məsəl üçün, deyək ki, siz də gəlin. Biz burada bu əmr cümləsidir mövcud vəziyyətdə. Bunu sual cümləsinə çevirənmərik. Sual cümləsində isə biz ola bilər ki, sual cümləsinin xəbəri feilin əmr şəklinə ifadə olunmaz. Çünki sual cümləsində elə bir məhdudiyyəti yoxdur.
Mesela bunlar sabah aparılmalıdır sual cümlesidir. Sen bunun sonuna sual işarəsini götürüp nöqtə işarəsini koysan olacaq nəqli cümle. Çünkü cümlenin haberi emir şeklinde ifade olunmadı ki, emir cümlesi deyək. Demek ki, sondaki duruş arasını değişmeyle emir cümlesini çevirmek bazen mümkün olmur. O zaman mümkün olmuyor ki, cümlenin haberi emir şeklinde ifade olunmasın. İşlədilməsinə məqsəd məlumatı dəqiqləşdirmək də ola bilər. Bəli, az önce qeyd etdik. Məsələn, deyirəm ki, saat 5 deyir, deyir, hə. Fikir veririz, burada artıq məlumatı dəqiqləşdirmək niyyəti güdüyümə görə sualın belə bir halı da mümkündür. Belə, bu sualımızda doğru cevab olar, E variantı. Ümumi suallarımız bu qədər. İnşallah ki, sizlər üçün faydası olar.